Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə 3 otaqlı mənzil təqdim edəcəm. Düz Xaqlarda Laçın Ticarət Mərkəzinin arxasında yerləşir. Qanunu 3 otaqlı Leninqrad layihəli binadır. Bura mənzilin zalıdır. İstilik sistemi mərkəzidir. 9 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Keçək növbəti otaqlara. Bura mənzilin yataq otağıdır. Üç qanuni otaqdan ibarətdir. Bura mənzilin yataq otağıdır. Balaca yataq otağıdır. Pəncərlər plastikdir. İstilik sistemi mərkəzində super vəziyyətdə işləyir. Bura mənzilin giriş hissəsidir. Bura ayaq yolsudur. Hər şey çox səliqəlidir. Bura isə hamamdır. Mətbəxin arası açılıb balkonla. Uzun balkondur burada. Burada isə açıq balkon olmalıdır, səhv eləmirəmsən. Bəli, açıq balkondur. Qiymət aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.